Məşəlinin növbəti dayanacağı Salyan rayonu olub. Buradan isə Məşəl Neftçalıya yollanıb. Salyan şəhərinin giriş qapısında təşkil olunan mərasimdə Məşəl estafetinin iştirakçılarını yüzlərlə rayon sakini böyük coşqu ilə qarşıladı. Birinci Avropa oyunlarının rəmzi qapısında kickboksing üzrə məşqçi Rahil İskəndərov Məşəli qəbul etdikdən sonra yürüşə start verildi. Məşəli növbə ilə bir-birini ötürən 10 məşəlçi birinci Avropa oyunlarının rəmzi qapısından başlayaraq 3,2 kilometr məsafə qət etdilər. Bax budur, Məşəl artıq Salyanda alınlandır. Salyan şəhər bir nömrəli məktəb liseyin şagirdi Zərxanım Ağabəyeva yandırdığı ilk Avropa oyunlarının çırağını yarışlar başa çatana dək saxlanılması üçün Heydər Əliyev mərkəzinə təhvil verdi. Birinci Avropa oyunlarının məşəli günün ikinci yarısında Salyandan Neftçalaya yola salındı. İyunun 12-28-də idmanın 20 növü üzrə keçiriləcək ilk Avropa oyunlarında Avropanın 50 ölkəsindən 6000-dən çox atlet 253 dəst medal uğrunda mübarizə aparacaq. Əli İbrahimov, Milislam Əhmədoğlu, Aygün Rəddinova, ATV Xəbər.